İki reportyorumuzun erməni terroruna qurban getməsinin üzərindən iki gün vaxt getsə də, hələ də jurnalistlərin hüquqlarını müdafiə edən beynəlxalq təşkilatlardan heç bir reaksiya yoxdur. Onların aktiv bir mənalı mövqeyinin şahidi olmamışıq. Bunu Yeni Müsavat qəzetinin baş redaktoru Azər Ayxan deyir. O məsələ ilə bağlı Azərbaycanın jurnalist təşkilatlarının beynəlxalq qurumlara müraciət ünvanladığını bildirib. O müraciətlərin əsas mahiyyəti budur ki, bu məsələ ilə bağlı mövqe bildirirsin və Ermənistan mina xəritələrini Azərbaycana versin. Çünki bu mina xəritələrindən bağlı indiyənə kimi Rusiyanın Xarici İşlər Naziri Lavrovun bəyanatı olub, Ermənistanda çağırış olub, o cümlədən də Avropa ölkələrinin bir neçə liderinin çağırışı olub. Amma buna baxmayaraq, Ermənistan hələ də mina xəritələrini verməkdən yayınır. Beynəlxalq təşkilatların məsələyə reaksiya verməsi olayın daha böyük miqyas almasına, Ermənistanın bu terrorçu dövlətin qınağa məruz qalmasına şərait yarada bilər. Digər tərəfdən, beynəlxalq təşkilatların məsələyə səssiz qalması başa düşüləndir. Çünki biz dünyanın Azərbaycana qarşı olan ikili standartlarını illərlə hiss etmişik. Amma ölkə daxilində sapı özümüzdən olan baltaların düşmən dəyirmanına su tökməsi isə bir başqa müzakirə mövzusudur. Millətin faciəsinə üzülmək əvəzinə, bu məsələ ilə bağlı Ermənistanı qınamaq əvəzinə, ondan hesab sormaq əvəzinə məsuliyyəti dövlətin üzərinə yükləmək kimi bir xətt görürəm və sosial şəbəkələrdə müxalifət rəhbərlərinin, o partiya funksionerlərinin bu lazımsız, qorxulu fəaliyyətlərini ürək ağrısı ilə müşahidə edir hamımız. Çünki bu məsələ Ermənistanın da işinə yarayır, onların bu mövqeyi. Onlar sabahları deyəcəklər ki, bizim nə günahımız var, görürsünüz mü? Ölkənin aparıcı siyasətçiləri və partiyaları bu məsələdə məsuliyyəti Azərbaycan dövlətinin üzərində qoyurlar və günahkar Azərbaycan dövlətidir, bizim nə günahımız var. Az qala deyərlər ki, o minaları ora Azərbaycan hökuməti bastırıb. Az qala bunu deyərlər. Və inanıram ki, bunlara vaxtında ictimaiyyət təpki verməsə, o iddiaya da düşə bilərlər və deyərlər ki, o minaları Azərbaycan hökuməti bastırıb öz vətəndaşını öldürmək üçün. Ona görə də bu insanlar düşünməlidir, daşınmalıdır. Şübhəsiz müxalifət düşərgəsində də, hətta radikal müxalifət kimi təsdif olunan o qrupların içində də xeyli sağlam düşüncəli insanlar var, xeyli vətənpərvər insanlar var, dövlətin, hakimiyyətin, müxalifətin mahiyyətini anlayan insanlar var. Hesab edirəm ki, o insanlar bu qorxuluc, lazımsız tendensiyanın qarşısının alınması üçün müəyyən addımlar atacaqlar və orada bir müzakirə edəcəklər ki, bu xətt ziyandır. Xatırladaq ki, iyunun 4-də Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində çəkiliş qrupunun üzvlərini aparan nəqliyyat vasitəsi tank əleyhinə minaya düşüb. Nəticədə Azərtacın müxbiri Məhərrəm İbrahimov, Azərbaycan televiziyasının operatoru Siraj Abışov və Kəlbəcər rayon icra hakimiyyəti başçısının Susuzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini Arif Əliyev həlak olub, 4 nəfər isə yaralanıb.